Ehlem gelir sizden. Gidin de buradan, gidin. Babamın ailesi dağılmasın diye susacağım. Ama bir şartım var. Allah belə uşağı da qəsdən xəstələndirmisən. Davud çox əsəbidir. Gizlə deysəni ki, problem olmasın. Elə bilirsən Turanla evlənmisən, bu evin yəsisən sən. Elə bir şey yoxdur. Oğluva da deyərsən ki, şiri gəlsin aparsın mənim evimdən. Nicat heç yerə getmir. Bir Qadın serialı bu axşam saat 21:30-da ATV-də ən baxımlı kanalda.